A billine şey olanvaci Bismil Ey insanlar Yerde olan halal ve temiz ruzilerden yayın Şeytanın addım izleriyle geçmeyin. O sizin açıq aşkar düşməninizdir. O sizə ölü heyvanı, qanı, donuz ətini və Allahdan başqası üçün kəsiləni haram etmişdir. Hər kəs harama meyl etmədən və həddi aşmadan bunlardan yeməyə məcbur olarsa, bu ona günah hesab edilməz. Həqiqatan Allah bağışlayandır. Tövrat nazil olmamışdan əvvəl İsrailin ancaq özü özünə haram etdiyi şeylərdən başqa bütün yeməklər İsrail oğullarına halal idi. Dey ki: Əgər doğru danışanlarsınızsa, Tövratı gətirin və onu oxuyun. Leş, qan, donuz əti, Allahdan başqasının adı ilə kəsilmiş, boğulmuş, döyülüb öldürülmüş, hündür bir yerdən yıxılıb qəbərmiş, buynuzlanıb öldürülmüş, yırtıcı heyvan tərəfindən parçalanıb yeyilmiş, ölməmiş kəsdikləriniz istisnadır. Dik qoyulmuş daşlar üzərində kəsilmiş heyvanlar və fal oxları ilə qismət axtarmağınız sizə aramə dilində bunlar günahdır bu gün kəfirlər sizi dininizdən döndərməkdən əllərini üzdülər onlardan qorxmayın məndən qorxun bu gün dininizi sizin üçün kamil etdim sizə olan nemətimi tamamladım və bir din olaraq sizin üçün islamı bəyənib seçdim Hər kəs günaha meyl etmirək aclıq üzündən haram olanlardan istifadə etməyə məcbur olarsa bilsin ki Allah bağışlayandır, rəhimlidir. Səndən olara nəyin halal edildiyini soruşurlar. Dey ki təmiz nemətlər və Allahın sizə öyrətdiyindən öyrədib Əhəlləşdirdiyiniz yırtıcı heyvanların ovladıqları sizə halal edildi. Onların sizin üçün tutub gətirdiklərindən yeyin və ova göndərərkən onların üzərində Allah'ın adını çəkin. Allahdan qorxun. Şübhəsiz ki, Allah tez haqqı hesab çəkəndir. Əgər Allah'ın ayələrinə inanırsınızsa üstündə onun adı çəkilmiş bismillah deyilib kəsilmiş heyvanlardan yeyin. Üstündə Allahın adı çəkilməmiş bismillah deyilib kəsilməmiş heyvanlardan yeməyin. Çünki bu günahdır. Həqiqətən şeytanlar öz dostlarına sizinlə mübahisə etmək üçün batil əqidələr təlqin edirlər. Əgər onlara itaat etsəniz, sössüz ki, siz də müşriklərdən olarsınız. Onlar öz batil iddialarına görə bu malqara və əkillər haramdır. Bunları bizim istədiklərimizdən başqa heç kəs yeyə bilməz deyillər. Müşriklər malqaradan bəzisinə minməyi haram edir. Bəzisini də kəsərkən üstündə Allahın adını çəkmirlər. Onlar bunu Allah'a iftira ataraq edirlər. O da onları atdıqları iftiraya görə cəzalandıracaqdır. Dey ki, mənə gələn vəhlər çərilsində ölü heyvan, axar qan, murdar sayılan donu zəti və Allahdan başqasının adı ilə kəsilmiş murdar heyvanlardan başqa hər hansı bir şəxsin yediği yeməklər çərçivəsində haram buyurulan bir şey görmürəm. Hər kəs harama meyl etmədən və həddi aşmadan bunlardan yeməyə məcbur olarsa ona günah gəlməz. Şübhəsiz ki, Allah bağışlayandır, rəhimlidir. Yahudilərə dırnaqlı heyvanların hamısını haram etdik. İnək və qoyunun bel sütunlarına və ya bağırsaqlarına yapışan, yaxud sümüklərə qarışan yağlar istisna olmaqla, onların piylərini də haram etdik. Bu, həddi aşdıqlarına görə onlara verdiyimiz cəzadır. Şübhəsiz ki biz doğru danışanlarıq. O sizə ancaq ölü heyvanı, qanı, donu zətnini və Allahdan başqası üçün kəsilən heyvanı haram etmişdir. Hər kəs harama meyl etmədən və həddi aşmadan bunlardan yeməyə məcbur olarsa, ona günah gəlməz. Həqiqətən Allah bağışlayandır rəhəmlidir. İki dəniz eyni deildir. Birinin suyu dadlı, şirin və içməyə rahat, digərininkisi isə həddindən artıq duzlu və acıdır. Onların hər birindən təzə balıq yeyir, taxtığınızın zinət əşyalarını çıxarırsınız. Sən gəmilərin onu yara-yara üzdüyünü görürsən. Bütün bunlar Allah'ın lütfunu axtarıb tapmağınız və şükr etməyiniz üçündür. Bəzilərini minəsiniz, bəzilərindən də yiyəsiniz deyə heyvanları sizin üçün yaradan Allahdır. Goy insan yediyinə diqqət yetirsin biraz.